Ermənilərin Gəncəni raketlə vurmasından sonra Azərbaycan ordusu sərt şəkildə düşmənə cavab verməyə başladı. Hazırda Azərbaycan ordusu Xan kəndini bombalayır. Düşmən bilmir ki, qaçıb hara girsin. Şəhərdə bütün günü heyecan siqnalı verilir. Azərbaycan ordusu Xan kəndində yerləşən düşmənin bütün hərbi bazalarını vurur. Azərbaycan hökuməti Xan kəndində olan xarici jurnalistlərə xəbərdarlıq edib ki, şəhəri təcili boşaltsınlar. Xan kəndində ermənilər artıq demək olar ki,